Lerikdə xüsusi təyinatlı qüvvələrin baş leytinantı, vətən müharibəsi şəhidi Əli Qismət Yaqublunun anım mərasimi keçirilib. Tədbirdə şəhidin adını daşıyan bulaq istifadəyə verilib. Açılış mərasimində rayon ictimaiyyətinin nümayəndələri, şəhid ailələrinin üzvləri, müharibə iştirakçıları, qazilər iştirak ediblər. Qeyd olunub ki, Yaqublu Əli Qismət mükafat oğlu 1992-ci il aprelin 18-də Lerik rayonunun Kələxan kəndində anadan olub. 44 günlük vətən müharibəsində böyük hünər nümayiş etdirib, Füzulinin, Xocavəndin, Cəbrayılın, Kəlbəcərin, eləcə də Şuşanın düşməndən azad edilməsində misilsiz qəhrəmanlıqlar göstərərək orden və medallara layiq görülüb. Daha sonra açılış mərasimində məktəblilər, rayonun mədəniyyət işçiləri şəhidlərə, vətənə həsr edilmiş şeirlər və musiqilərlə çıxış ediblər. Şəhid Əli Qismət Yaqublu ailəli idi. Onun özündən sonra vətənə, xalqımıza Əli Əsgər və Məhəmməd adlı iki övladı yadigar qalıb. Cəsur Azərbaycan zabitinin döyüşlərdə göstərdiyi şücaət ölkə başçısı tərəfindən yüksək qiymətləndirilib. Əli Qismət Yaqublu ölümündən sonra Azərbaycan bayrağı ordeni vətən müharibəsi iştirakçısı şücaətə görə vətən uğrunda Cəbrayılın, Füzulinin, Şuşanın, Xocavəndin, Kəlbəcərin azad olunmalarına görə medalları ilə təltif olunub. Mən fəxr edirəm ki, belə oğul yetişdirmişəm. Vətən yolunda öz canımdan keçdi. Torpaqlarımızı düşmənlərdən azad elədi. Təkcə bir oğul itirdim, minlərlə oğul qazandım. Onun adına indi bugün şəhid bulağı açılır, şəhid Əli Qismət bulağı. Çox sevinirəm ki, onun adı əbədi yaşayacaq. Nə qədər bu bulaq var, nə qədər xalqımız var, şəhidlərimiz seviləcək, əbədi olaraq ürəklərimizdə qalacaq.